Xəlirzə Ulutürk. Qaytar mənim qüdrətimi, Azərbaycan. Başım, beynim tüstlənir. Varlığımda kədər, təlaş, gözlərimdə ildırımdır. Damla-damla xan qan yaş. Mən yenidən doğulmasam, daşam, inan, qup-quru daş. Taqətim ol, qeyrətim ol, qoy dirçəlim yavaş-yavaş. Sənsən həsrət gözlərimin həm qarası, həm dağı, qaytar mənim qüdrətimi. O dər yurdur, o mən bilirəm, dərdlərini yumruğunda sıxacaqsan. Sən bu dipsiz cəhənnəmdən çıxacaqsan. Üzü ağsan, nurlu dağsan. Zülmət dağı ediləcək, yıxacaqsan. Boğazından yapışanı boğmalısan. Boğacaqsan. Təbrizləri, ülüvləri sən yenidən doğacaqsan. Öz bətnindən doğacaqsan istiqlalı, azadlığı. Qüdrətim ol, ey ümidim, ey qəhrəman ol. Nə bağ ata əfsanədir, nə nizami, nə də babək. Gözlərinə nəyiminin, nəsiminin şəklini çək. Həqiqəti dəfn edəmək, istəyənlər gəbərəcək. Bağrı yanmış Qarabağım bir də qalxıb göyərəcək. Göyərəcək çiçək çiçək, lalə lalə, ləçək ləçək. Gözlərimin çeşməsi ilə suvarıram o növrağı. Növrağımsan, bayrağımsan, o dər yurdu, o torpağı. Ballı qaya, ərim gəldi, xaçın dərbənd cıdır düzü. Xəzinəmdir yerin altı, saf aynamdır göynüzü. O çöllərdə Təbrizimin əl hünəri, ayaq izi. Qoy bürüsün torpağı gül sərgisi, gül dənizi. Alaq düşmən caynağımdan sırxa bəndi, can yatağı, yatağım yox, otağım yox, varlığımsan, od torpağı. Qudurğanlar dinc durmasa, daşqın tufan olasıyam, yırtıcılar dünyasını burulğana salasıyam, nakam gedən mərdlərimin qisasını alasıyam. Ölsəm belə bu aləmə mən yenidən gələsiyəm. Anaların gözlərindən qanlı yaşı siləsiyəm. İnan mənə, əbədisən ey bəşərin haqq bayrağı. Batan, çıxan günəşimsən, o dərdir, o durmalı. Ürəklərdən alov qalxır, can daşaldı, can xocalı. Pulemyotlar, toplar coşdu, sovrul göyə. Yan Xocalı, dağın daşın başdan başa qan dənizi. Qan Xocalı, o dəhşəti, o vəhşəti minillərlə an Xocalı. Şəlalələr qana döndü, qan yaş gördüm hər bulağı. Boynu bükük bənövşəni kimlər qırdı? Oddur. Qaranlıqda doğru kimi yurda gecə girdi onlar. Ulduzları güllələyib göydən yerə sərdi onlar. Beşiklərdən tər qönçəni, ilk nübarı dərdi onlar. Çocuqlara əmzik deyil, od lüləsi verdi onlar. İstiklə döndərdilər, bar üstündə min bura bu dağı. Unutmazsan, o alçağı o dər yurdu, o torpağı. Yadda saxla, qoca tarix, mən türk oğlu, ul türkəm, əhrimənlər qarşısında samma çökəm, boyun bükəm, bircə kişi qalsam belə, cüman etmə, yalqız təkəm, mən dünənəm, mən bugünəm, gələcəyəm, yerəm, göyəm, Həzrət Əli Qılıncıyam, oddan gələk bir qın geyəm, kəsib keçəm xəyanəti, cinayəti, alçaqlığı, eşqim, hüsnüm, cəlalım sana o dərdi, od torpağı. Əhrəmənlər yuvasına darmadağın edəcəksən. Qalxıb sabah aya, Marsa, ulduzlara yetəcəksən. 6 milyard insanlığam, qarı düşmən, sənsə təksən,
zəhər saçan bir əhdisən. Tor quran bir hörümçəksən, təpimin altında gəbərəcək, öləcəksən. Təbərrikim, tutiyam bil Qaradağı, Qarabağı, yüksəl günəş mövqeyinə o dər yurdu, od torpağı, o dər yurdu, od torpağı.